Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz 2019-cu ilin yanvar ayının 1-də vergi məcəlləsinə ediləcək dəyişikliklə bağlıdır. Ekranda gördüyünüz kimi vergi məcəlləsinin 58.10-cu maddəsində olan məbləğ 6 dəfə artırılacaq. Yəni, hal-hazırda Azərbaycan Respublikasının Əmək Məcəlləsində nəzərdə tutulmuş qaydada əmək müqaviləsi kontraktı hüquqi qüvvəyə minmədən işə götürən tərəfindən fiziki şəxslərin hər hansı işlərin, xidmətlərinin yerinə yetirilməsinə cəlb edilməsi yolu ilə onların gəlirlərinin gizlədilməsinə, azaldılmasına şərait yaradıldığına görə işə götürən hər bir belə şəxs üzrə 1000 manat məbləğində maliyyə sanksiyası tətbiq edilirdisə, artıq 2019-cu ilin yanvar ayının 1-dən bu məbləğ, yəni 1000 manat, 6000 manata qədər qaldırılacaq. Azərbaycan Respublikasının Əmək Məcəlləsində nəzərdə tutulmuş qaydada əmək müqaviləsi hüquqi qüvvəyə minmədən işə götürən tərəfindən fiziki şəxslərdən hər hansı işlərin, xidmətlərin yerinə yetirilməsinə cəlb edilməsi yolu ilə onların gəlirlərinin gizlədilməsinə, azaldılmasına şərait yaratdığına görə işə götürən hər bir belə şəxs üzrə aşağıdakı məbləğdən maliyyə sanksiyası tətbiq ediləcək. Təqvim ilə ərzində belə hal birinci dəfə yol verdikdə 2000 manat, ikinci dəfə yol verdikdə 4000 manat, 3 və daha çox yol verdikdə 6000 manat cərimə ediləcəklər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.